Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bloger Hüseyin Həsənovun ölüm xəbəri yayıldı. Tanınmış bloger Hüseyin Həsənovun qəzaya uğradığı iddia edilib. Günün xəbərləri ajansı AZA istinadən xəbər verir ki, onun Cybertruck markalı avtomobili qəzada yararsız hala düşüb. Həmçinin yayılan məlumatlara əsasən Hüseyin Həsənov sözügedən hadisədə vəfat edib. Bununla bağlı hələlik özündən açıqlama gəlməyib. Qeyd edək ki, qəzanın xarici ölkələrdən birində baş verdiyi ehtimal olunur. Avtomobilin isə Hüseyin Həsənova aid olduğu dəqiq deyil. Bunu da qeyd edək ki, tanınmış bloger bir müddət əvvəl Bakıya yeni model Cybertruck markalı avtomobil gətirdiyi ilə bağlı mətbuatda xəbərlər yayılmışdı.